Sumqayıt Təfəkkür Liseyində də bir iyun uşaqların beynəlxalq müdafiəsi günü münasibətilə tədbir təşkil olunub. Şagirdlər tərəfindən oxunan mahnılar, edilən rəqslər, söylənən şeirlər, göstərilən səhnəciklər izləyicilərdə yüksək əhval ruhiyyə yaradıb. Tədbir zamanı bu günün əhəmiyyətindən danışılıb. Bildirək ki, bütün uşaqlara qayğı ölkəmizin dövlət siyasətinin əsas prioritet istiqamətlərindəndir. Yeni nəslin sağlam böyüməsi dövlətin mühüm vəzifəsi kimi daim diqqətdə saxlanılır. Uşaqlara xüsusi məhəbbət, diqqət və qayğı göstərilir. Onların layiqli vətəndaş kimi böyüməsi, cəmiyyətdə sağlam mövqe tutması üçün hər cür şərait yaradılır. Azərbaycanda uşaq siyasətinin əsası ümummilli lider Heydər Əliyev tərəfindən qoyulub. Heydər Əliyev Azərbaycana rəhbərlik etdiyi bütün dövrlərdə uşaqlara xüsusi qayğı və diqqətlə yanaşıb. Ulu öndər hər zaman uşaqların iştirakı ilə keçirilən bayram tədbirlərində iştirak edib, çıxışlarına maraqla tamaşa edir, alqışlayır, onlarla şirin-şirin söhbət edirdi. Ulu öndərin yaratdığı və nəsillər üçün miras qoyduğu ənənələr bu gün də uğurla davam etdirilir. Prezident İlham Əliyev uşaq hüquqlarının müdafiəsinə, sağlamlığına, təhsilinə, layiqli vətəndaş kimi hər tərəfli inkişafına yönələn siyasət yürüdür. Bu istiqamətdə uğurlu islahatlar aparır. Heydər Əliyev fondunun qayğısı ilə əhatə olunan Azərbaycan uşaqları istedadları ilə artıq Avropaya, dünyaya səs salıb. Azərbaycanın xoşməramlı mələkləri Avropanın mədəniyyət mərkəzinin paytaxtında hamını heyran qoyur. Heydər Əliyev fondunun prezidenti Mehriban Əliyeva, fondun vitse prezidenti Leyla Əliyeva və Arzu Əliyevanın diqqəti hər zaman balaca körpələrimizin üzərindədir. Tədbir maraqlı anlarla yadda qalıb.